Salam əziz dostlar, bugünkü canlı yayımın əsas səbəbi taksi fəaliyyəti ilə bağlı fikirlərimi bölüşməkdir və bu barədə düşünürəm ki, danışılası çox mövzular var, amma son vaxtlar bizim daha çox üzləşdiyimiz və taksi sürücülərinin bəzilərinin bilərəkdən və yaxud da bilməyərəkdən tora düşdüyü bir məsələdir, narkokuryerliyə cəlb olunan taksi sürücüləri. Bu necə baş verir? Burada sürücülər nə etməlidir? Necə diqqətli olmalıdır? Düşünürəm ki, onlara bu informasiyanı çatdırmaq lazımdır. Bəzi taksi sürücüləri biraz tamahkarlıq edirlər. Yol kənarında haradasa dayananda və yaxud da hərəkətdə olanda kimsə əl eləyir və onlar dayanırlar. Yaxınlaşan müştəriyə cavab verirlər və müştəri artıq bir məbləğ təklif edən kimi razılaşırlar və müştəri ona sadəcə bir bağlama verir və bu bağlama deyək ki, filan ünvana çatmalıdır, çatanda zəng vurun, sizi qarşılayacaqlar və o adam da neynir, yola çıxır, o malı, o materialı, narkotiki aparır, çatdırır. Əslində bu halların baş verməməsi üçün taksi sürücüləri nə etməlidir? İlk növbədə sifarişləri onlayn qaydada qəbul edən sürücüdürsə, şirkətin ona yönləndirdiyi sifarişlər üzrə hərəkət eləməlidir. Əgər şirkətdən gələn zəngdirsə və sürücü həmin zəngi və yaxud da həmin mesajı qəbul edib sərnişini hansısa bir ünvana çatdırırsa, bu halda deyək ki, bu polis onları yaxalayanda taksi sürücüsü məsuliyyətdən azad oluna bilər. Çünki o şirkətdən gələn zəngə uyğun olaraq müştəri götürüb, qəbul edib və yaxud da konkret bir sifarişi icra edib, yəni rəsmi olan sifarişi, o zaman onun üzərinə elə də bir məsuliyyət düşmür. Amma yoldan kimsə sizə yaxınlaşırsa və yaxud da dayandığınız yerdə və yaxud da sizi yolda əl eləyib saxlayırlarsa və konkret sizi bu istiqamətə yönləndirirlərsə, düzdür, burada da müəyyən hallarda məsuliyyətdən yaxa qurtara bilər, sürücü deyək ki, yaxşı bir vəkil tuta bilər ki, mən bilməmişəm də yolda İnsan da əl eləyib, bir məhsulu verib mənə, mən də aparıb çatdırmışam. Burada istər kuryer şirkətləri olsun, istər taksilər olsun, hər ikisi diqqətli olmalıdırlar. Kuryerlər bəzən, bilirsiniz, saatlarla, dəqiqələrlə səkilərdə dayanırlar, obyektlərin qarşısında dayanırlar və kimsə də yaxınlaşır onları çəkir kənara ki, gəl, bu 10 manatı verdim sənə, bu malı apar, filan kəsə çatdır, filan yerdə səni gözləyəcəklər. O da bilmədən 10 manat, 5 manat qabağa düşür deyə, bu daşıyıcı funksiyasını yerinə yetirir və təbii ki, cinayət başında yaxalananda da artıq iş işdən keçmiş olur. Ona görə mütləq diqqətli olmaq lazımdır, sifarişlər rəsmi şəkildə gəlməlidir. Belə olan halda siz məhkəmədə də bunu sübut edə bilirsiniz ki, mən konkret şirkətə gələn sifarişi icra eləmişəm, mən malın içinə baxmıram. Amma yoldan tutulanda artıq siz xeyli əziyyət çəkəcəksiniz. Xeyli əziyyət çəkəcəksiniz, ona görə sizi şirinlikləndirən, o çağırışlara, əl eləyənlərə, sizə yaxınlaşanlara qarşı biraz diqqətli olun. Onlar sizi bu yola çəkirlərsə, bilin ki, orada konkret bir məqsəd var. Düzdür, siz o yükə baxa bilməzsiniz, daşıdığınız yükün nə olduğunu bilmirsiniz. Pulu alıb yükü bir ünvandan başqa ünvana çatdırırsınız. Amma bir çox hallarda da bu problem sizi ciddi şəkildə narahat edə bilər. Yəni, aylarla davam edən istintaq altında qala bilərsiniz. Günahsız olduğunuz sübut olunana qədər əziyyət çəkəcəksiniz. Ona görə tamahkarlıq etməyək, diqqətli olaq və rəsmi sifarişlər üzrə hərəkət edək.